çiçək. Sərdən adı, səni axtarırdım. Mən axtarırdım. Anamı görmədin ki? İkisini də gördüm. Sən nə danışsın gül çiçək? Mənim anam birdir. Anamı da gördüm, nişanlını da. Nişanlını? Yoxsa sən məni imtihana çəkirsən? Sən artıq həyatın imtihanlarında çıxmısan. Nə demişdi ki, qız ağlayırdı? Ağlayırdı? Kim ağlayırdı? Anana soruşdum, dedi ki, bəxtadarın sözləri çəp gəlir. Hələ mənə də acımam, dedi, sənə nə? Sevgilərin savaşı yazın yarışı. Belə şey ola bilməz. Deməli, mən yalan danışıram. Mən çaş qalmışam. Elə mən də qalmışam. Elə mən də çaş qalmışam, özümü dərdə salmışam. Elə mən də çaş qalmışam, özümü dərdə salmışam. Genç yaşımda nə almışam, icrandan ələmdən ayrı, icrandan ələmdən ayrı. Yenə gələriz, çox zülm edirsən yarına, mən ilə fikrimi edim bəyan, hamını edməyən. Sevirəm ayrılığa, yoxdur tapım inan. Sevirəm